Hanım. Ne olur? Ha? Ne aktarırsın? Yaşına. Biraz dibinde kalmalıydı. Gelirsin. İşe gelirim. And then I did that, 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 I did that. Ne var abi? Sabahın hayır biraz. Daha gel işim düşüm, ahırıncı defa. Başındakiler hürmetli yoldaşlar değil. Onlara bu akşam konak sakla. Hacı örtümden çıkaram. Ne vereceksin? Ne düşün? Bir sukut ya. Gel ona deş. Kurban olma, meleler razı kalsınlar ha. Hoş geldin. Salam melek. Buyurun, buyurun. Evet, salam meleğim. Ana, o kişi salam verdim de. Ya. Ne vereceğim? He. Bir tane 25'lik. Ne dersin lan? Allah'ın olsun 5'liği besin değil. 5? 5'liğe özün atar. Ara düşün. Ayıp değil. Ara bura gel. İşte çiğsen. 25 değilsen 25 olsun. Ama bak ha. Konaklar razı kalsınlar bura. Bu oldu temsil. Gitti. Seher selamet. Ay.
Mən batmarıq, məllim. Allah bilən məsələtdi. Batdıq, batdıq da. İrağ olsun. Yaxşı, götür. Deyirəm, soyutmayaq. Hə, lap buz kimidir. Hə, uşaq. Deməli, təbiət həvəskarsınız. Şükür Allaha, bağımız da var. Oyun gəlmişdim Bakına dəyməyə. Bir dənə mənə balıq düşdü. Bax, bu boyda. Yox, dedi, bu boyda olar. 23 boy gələrdi. Sazan, inanmırsan mənə, hə? Getdim, gördüm ki, su başlayıb püskürməyə. Necə püskürürdü? Elə, Vulkan kimi, sən demə suyu püskürdən sazan imiş. Bura bax, hardadır o sazan? Heç onca bir tikə dadına baxardım. Sattım, getdi nə lazımdır, kənddə sattım. İnanmırsan, hə? İnanmırsınız, gedə göstərim məlzim. Sağ ol. Sabah gün ortaya can qalın, gedə göstərim. Bak, inanırıq, inanırıq. Amma bizim sabah işimiz var, hər yer ləngim yey. Başa kürsən, olmaz. Yaxşı keyf verərdim sizə. Harada qaldım? Kim o aləmdir ki? Bizim gəmidə bir dənə mənim atomlu qazanım var idi. Deyən, deyən, sən də özləmirsən axı. Reaktor. Yox, atomlu qazan. Mən o qazanın köməkliyi də, Ayaz bəkləri, sən kəsəyi kim kəsirdin? Ha, əşittin. Sən. Yaxşı, şükür. Ne dediyenler? Kebap kanlı, git kanlı. Buyurun, soyutmayın. Nuş olsun. Tezeye donanmasın, boşmanın sizin seyircamızda da. Sizi, komünizmin ve sosyalizmin il dönümü münasebetiyle tebrik edirəm. Dünyanın bütün terekperver insanları, sizi suyun azadlığın düşmanlarına karşı amansız olmağa çağırıp, onların laf arasını. Yaxşı, yaxşı, inanırım sana. Sənin ayız qərikibə də, sazanıbə də, qazanıbə də, eyləş buraya bizdən. Al bunu görürüm. Hay uşaq, o magnitofonun səsini qaldı. Aha, baş üstə. Bəlkə oynayasın, hə? Sazan Adem'im. Yeni ben sizi meftun eleyeceğim. Yaxşı, görək. Ah!
Sən əməlli başlı xanan deymişsən ki. Mən elə ömrümdə sənin kimi oxuyana rast gəlməmişəm. Sən doğrudan da məni məftun elədin. Sənə bir də qulağa sardım. Al. Sən əsl istedadsın. Əsl istedad. Nadir istedad. Sənin yerin səhnədir. Teatrdır. Nə qulluğun olsa hazırdılar. Teatr. Bircə teatrımız çatmadı. Bu anamsı ləhlüdür. Gündüz! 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 Başla beni. Ahı söz vermiştim. Dünyadan xəbərin yoxdur. Neynirəm dünyanı, mənə sən lazımsın. Gəl, Dilşad. Cismimde